Salam uşaqlar. Biz çevrədə metrik münasibətlərlə davam edək. Çevrədə metrik münasibətlər daha çox bir çevrədə uzunluqlarla bağlı olan məsələlərə toxunacaq. İlk öncə başlayalım bucağın radian ölçüsündən və çevrənin uzunluğundan. Uşaqlar, çevrə çəkiliyi gördüyünüz kimi radiusa r deyirik və bu alfanın qarşısındakı qövsə biz m qövsü deyirik. Amma burada dərəcə ilə yox, uzunluqla baxın buna. Yəni loru dildə deyim sizə. Deməli sapın ipin bir ucunu bu nöqtəyə qoyun. Deməli M qövsünün ucu ilə üstü ilə gətirin, digər ucunu bu nöqtəyə qoyun. Sapı açın bu şəkildə və xəttkeş üzərində ölçün. Mən belə bir uzunluqdan danışıram. Bu alfa radiandırsa, alfa radian M qövsünün R radiusuna olan nisbətidir. Uşaqlar, istənilən çevrənin uzunluğu C onun diametrinə bölsək 3,114-ə bərabər olur. Bu, hamınıza məlum olan bir ədəddir. Buradan uzunluğu tapmaq üçün eyni qaydadır da, yəni burada qövsü böldüyü R-ə alfa radian qalır. Burada bütöv çevrəni R-ə, daha doğrusu D-yə bölsək, 3 tam D-yə, yəni 2 R-ə bölsək və yaxud bu düstur qaydası ilə desək, çevrənin yarısını R-ə bölsək, yenə də bu ədəd qalacaq. C bərabərdir PD çevrənin uzunluğu düsturudur. Biz burada D'ni 2 yeri yazsak, çevrenin uzunluğu onda bu düsturla tapılır. S bərabərdir 2 pi r. Yəni, qövsün uzunluğunu tapanda biz alfa radianı radiusa vurup qövsün uzunluğunu tapırıqsa, biz radiusu 2 pi radiana vursuq, yəni 6,128-ə vursuq, çevrenin uzunluğunu biz tapmış olacaq. Uşaqlar, daha sonra məsələ 1. Radiusu 4 olan çevrənin uzunluğunu tapaq. C bərabərdir 2 vur 4 vur pi 8 pi. Gördüyünüz kimi çox asandır. Məsələ 2. Çevrənin radiusu 6 cm olarsa, çevrənin radiusu 72 dərəcəli mərkəzi bucağa uyğun qövsün uzunluğunu tapalım. Uşaqlar, bizim tapdığımız 2 pi r, yəni 2 pi r bura kimidir. Yəni, belə deyəyin, 2 vurulsun, pi vurulsun 6. Bu bütöv çevrənin uzunluğudur. 72 dərəcə bütöv 360 dərəcənin 5-də 1 hissəsidir. Biz 5-də 1-i belə ortaya çıxardırıq. Yəni 360-da 72. Bu da bərabər olacaq 2,4 pi santimetrə. Bu sadəcə M qövsünün uzunluğunun tapılmasıdır. Davam edəyin. Çevrənin radiusu 8 santimetrdir. 3 radianlıq mərkəzi bucağa uyğun qövsün uzunluğunu tapaq. Biz dedik ki, qövsün uzunluğunu radiusa bölsək, deməli, radian alınır. Görürsünüz ki, yuxarısında bunun dərəcə işarəsi yoxdur, dərəcə yoxdur və bu kiçik bir ədəddir. Yəni, dərəcə baxımından 3 dərəcə kiçik bir ədəddir. Yəni, dərəcə yoxdursa, əslində 3 radian deməkdir. 1 radian 57 dərəcəyə bərabərdir. Deməli, 3,114 isə təqribən bu 3,114 təqribən 180 dərəcəyə bərabərdir. İndi burada 180 kimi nəzərdə tutmamışıq, sıradan bir radian kimi baxmışıq buna. Yəni, ilmində mən bu çevrəni yarıya bölüb göstərməmişəm. Sadəcə radiana baxın və radiusa baxın. Biz qövsün uzunluğunu tapmaq üçün, deməli, nə edəcəyik uşaqlar? Deməli, radiusu vuracaq, deməli, radiana. Biz qövsün uzunluğunu tapacaq. Qövsün uzunluğu 24-dür. 24 santimetr. Davam edəyin. Çevrə qarşısına çəkilmiş dörd bucağının qarşı tərəflərinin cəmi bərabərdir. Biz çevrə, deməli, çevrə xaricinə çəkilmiş dörd bucaqdan gedir burada söhbət. Biz çevrə daxilinə çəkilmiş dörd bucağının tərəflərinin xassəsinə baxmışdıq. Qarşı, daha doğrusu, bucaqlarının xassəsinə baxmışdıq. Qarşı bucaqların cəmi 180 dərəcə idi. Burada qarşı tərəflərin cəmi bərabər A üstə gəlib B bərabərdir X plus Y. Yəni, hansı dörd bucaqlının qarşı tərəflərin cəmi eynidirsə, biz deməli, həmin çevrənin xaricinə o dörd bucağını çəkə bilərik. Məsələn, buradan x-i tapmalı. X üstə gəldi, bərabərdir 10 üstə gəl 8. X buradan olacaq 14 cm. Deməli, çevrədə bərabər vətərlərin ayırdığı qövslər bir-birinə bərabərdir. Bərabər vətərlər A və B vətərinin bərabərdirsə əgər, onda M qövsü N qövsünə bərabər olar. Eyni zamanda paralel vətərlər arasında qalan qövslər də
deməli bir-birinə bərabərdir. M və N qövslər burada bərabər qövslər hesab olunur. Daha sonra mərkəzdən vətərə endirilmiş perpendikulyarın uzunluğu vətərin mərkəzdən olan məsafəsidir. Və həm də uşaqlar bu perpendikulyar bu vətəri iki bərabər hissəyə bölür. Bunu sualın izahında keçən dəfə demişdim sizə. Çünki bu da radiusdur. Deməli bu da radiusdur. Deməli bərabər yanlı üçbucaq alınır və burada hündürlük həm də median sayılır. Bu üçbucağın xassəsinə görədir. Hündürlük bu vətəri iki bərabər hissəyə ayırır. Qeyd eləmişəm aşağıda onsuz da. Məsələ, çevrənin mərkəzindən vətərə qədər olan məsafə 3 cm, vətərin uzunluğu 8 cm olarsa çevrənin radiusunu tapalım. Mərkəzdən vətərə perpendikulyar çəkirəm 3 cm, vətərin uzunluğuna 8 deyirəm. 4-4 olanda radiusun uzunluğu olacaq, çox sadədir bu. Yəni 3-4-5 Pifaqor ədədləridir, radiusun uzunluğu olacaq 5 cm. Çevrənin mərkəzindən eyni məsafədə olan vətərlər bərabərdir. Yəni, əgər X və Y bir-birinə bərabər olarsa, A və B vətərləri də bir-birinə bərabər olacaqdır. Aşağıdakı şəkildən vətərlərin uzunluğuna baxaqın. Bax, görürsünüzmü, məsafələr eynidir deyə bu vətərlər eyni olmalıdır. Bunu bir-birinə bərabər edirəm, bu dəyişənli ifadələri. Buradan vətərin uzunluğunu tapıram, x10-lu qoyuram burada yerinə. 13^6, 16 və yaxud burada baxın, 2/10 çıxılsın 4, eləyəcək yenə də 16 cm. Deməli, şagirdlər, bu toxunan və kəsənin xassəsidir. A kvartı bərabərdir, m vur m plus n. Bu düsturu yadda saxlayırıq. Bu şəkildə olduqda isə A və A plus B hasili m və m plus n-in hasilinə bərabərdir. Belə misal verirəm. X-i tapalım. Eyni qaydada düsturu tətbiq edirik. Yəni, 6-nın kvadratı bərabər olacaq. 4 vur x, yox. 4 vurulsun, 4 toplansın x. Çox vaxt şagirdlər 4 vur x yazırlar onu, amma bu şəkildə tapılır. X buradan olacaq 5 cm. Gördüyünüz kimi burada da heç bir çətin bir detal yoxdur. Bu isə kəsişən iki vətərin xassəsidir. A vur B hasili X vur Y-ə bərabərdir. Buna aid də misal demək olar, uşaqlar. Məsələn, bura 4-dür, bura 5-dir. Bura məsəl üçün 10-dur. Onda A nə qədər olacaq? A vurulsun 10, bərabərdir 4 vurulsun 5. Buradan da A bərabərdir nəyə? 2-yə. Aşağıda şəkildən AB vətərin uzunluğunu tapaq. Yenə eyni şəkildə vermişəm. Özüm də misal verdim. Bu şəkildə də bir misal verirəm. X buradan nəyə bərabərdir? 9 cm.